Dəyərli dostlar, sizə növbəti məsələni təqdim edirəm. Məsələnin şərti belədir. Temperaturu müsbət 10 dərəcə Selsi, mütləq rütubətliliyi 3,6 qram olan 1 kub metr hava 0 dərəcə Selsiyə qədər soyuyarsa, hava nisbi rütubətliliyi neçə faiz artar? Nəzərə alın ki, müsbət 10 dərəcə Selsiyə 1 kub metr havanın doyması üçün 9 qram, 0 dərəcə Selsiyə isə 5 qram su buxarı tələb olunur. İlk öncə onu qeyd edim ki, abituriyentlər bu mötərizədə verilmiş yəni şərti artıq əzbərdən bilməlidir. Çünki qəbul imtihanında mötərizə daxilində hər hansı bir şərtin verilməməsi halı da ola bilər. Və hər ehtimala qarşı hər bir abituriyent bilməlidir ki, müsbət 10 dərəcə Selsiyə 1 kub metr havanın doyması üçün neçə qram su buxarı lazımdır, 0 dərəcə Selsiyə nə qədərdir, müsbət 20 dərəcə Selsiyə nə qədərdir, müsbət 30 dərəcədə nə qədərdir, mənfi 20 dərəcədə nə qədərdir və s. İndi isə keçək məsələnin həllinə. Əziz dostlar, biz bilirik ki, müsbət 10 dərəcə Selsiyədə havada maksimum 9 qram su buxarı ola bilər. Amma isə bizim məsələdə verilən şərtdə isə 3,6 qramdır. Biz ilk öncə tapacağıq ki, müsbət 10 dərəcə Selsiyədə olan 3,6 qram həmin temperaturda havanın neçə faiz nisbi rütubətinə bərabərdir? Ondan sonra bu su qramı sabit qalmaqla temperatur azalarsa, 0 dərəcə Selsiyədə həmin miqdarda su buxarı neçə faiz nisbi rütubətə bərabər olduğunu tapacağıq və sonra isə bu 2 faiz arasında fərqi tapacağıq. İndi isə gəlin, məsələni addım-ba-addım həll edək. Biz bilirik ki, müsbət 10 dərəcə Selsiyədə əgər havada 9 qram su buxarı varsa, bu 100%-ə bərabərdir. Düzdürmü? 3,6 qram su buxarı varsa, bu bərabər olacaq x-ə. Burada alınır ki, x bərabərdir 40%. Düzdürmü? Bu oldu bizim məsələnin birinci addımı. İndi gəlir ikinci addıma. Məsələdə su buxarı sabit qalıb. Yəni, 3,6 qram dəyişməyib. 0 dərəcə Selsiyədə əgər havada 5 qram su buxarı varsa, bu 100%-ə bərabərdir. Çünki 0 dərəcə Selsiyədə 5 qramdan artıq su buxarı ola bilməz. Olsa, yağıntı kimi düşməlidir. Yəni, havada maksimum həmin temperaturda, yalnız və yalnız 1 kub metr havada ancaq 5 qram su buxarı ola bilər. Əgər 5 qram 100%-dirsə, onda 3,6 qram bərabərdir x%. Burada da x-i hesablayıb tapırıq ki, x bərabərdir 360 bölünsün 5-ə, o da bərabərdir 72%-ə. Deməli, biz ikinci addımı da tapdıq. Birinci addımda 40% aldıq, ikinci addımda isə 72% aldıq. Deməli, bu 2% arasındakı fərq 72 çıxılsın 40 bərabərdir 32% olacaqdır. Əziz dostlar, bu cavab bizim məsələnin B variantında əksini tapmışdır. Deməli, B variantı bizim axtardığımız cavabdır.